Rəhman və Rəhim olan Allahın adı ilə. Aşura günü oruç tutmaq mövzusunda bizim 4-cü çəkişimiz. Deməli, biz yenə davam edirik. Tehzibul Asar, müəllif Təbəri, cilt 2, səhifə 380 Əhlüsünnə kitabıdır. Orda qeyd olunur ki, mən qısa qeyd etdim. Ramazan ayəsinin yəni şiilə aşurlar günündə oruç tutmaq ləğv edildi. Daha bu işə əmr edən olmadı. Daha bu işə əmr olunmadı. Hətta bu cümlə qeyd olunub Səhih Müslim. Səhih Müslim var, cilddir, -cil, var ki, kitab bir yerdədir hamısı, ciltlər hamısı bir yerdə. Hamısı bir yerdə olan kitabında 503-cü səhifəsində İbn Ərabi ki biz dedik əhəlsündən suflərindəndir. O Cəb deyir ki, Ərəştanın orozunun çoxlu sağları var. Əl-Fotuhatul Məcziyə cilt 9 səhifə 300-də qeyd olunur ki, bunlarə bu haqqı kim verir? Ağə İmam bu işi görməyibsə, səhabələr bu işi görməyiblərsə. Sonra Səhih Buxari cilt 3 səhifə 24-də qeyd olunur ki, Deyəsən bu demək şizih rəddi. Ehtiyac üçün deyək, e, Aşura günü urusturdular. E, Ta o təki Ramazan ayının hökmü gəldi. Bu məsələ dil ləğv olundu. Daha tutulmadı. Sonra E burada bir e, cümlə var. Deyəsən biz o demişik xanım Aşədən cümlələrin sonunda bir e, məsələ qeydli. Deməli, Səhib-i Buxarı cilt 3 səhifə 44-də qeyd, e, qeyd olunan ki, Flankez, Flankez, Flankez sərravət edir ki, Flankez və Anna Aşiya, Aşə xanım e, deyir ki, Kənyam Aşiya təsəvvür məhə Qureyş fil-cəhiliyyə tutarlar. E, Qureyş cəmətidir, bu orucu deyir əvvəllər qədəmdə və Kənarəsulullah yasum peyğəmbər orucdu tutardı. Fələnmə qədəm-i Mədinə səmət. Yəni buca gərlə Mədinə uğurlandı və hamara biyamə və əmr etdi ki bəs sizcə cəmaət də oruc tutsunlar fələmə fruzə ramazan vəkid ramazan deyən ayəsi gəldi turuq yavmu aşədə aşə gün orucullar lərg edildi tərk edildi bura kim qeyd edildi sonraki fəmən şa samə fə və mən şa tək kimdir isə tutsun kimdir isə tutmasın bu dir nə deməkdir əgər peyğəmbər ləğv elibsə deyir daha əmr oxulu da təhəmə edilmədən məsələyə həməsə tərçüləndir. Nə Əşəxan bu cümlədə qeyd edilir. Amma dəqiqisində bunun belə bir cümləyə qeyd etməyə şərqi hüququ yoxdur. Tarixi qeyd edə bilər, oldu, hadisə qeyd edə bilər, amma gəlsin fətva versin. Yox, bu İmam Peyğəmbərə məxsus bir olan məsələdir və ilahi bir e, əmri olmadığı üçün tərk olunub da peyğəmbər deyir ki, bu iş tərk olunmalıdır. Peyğəmbər deyir ki, daha əmr etmədisə kimsə gəlsə bunu mənim bir e, qanun qoysun, yox olmaz belə bir, bir şeylər. Bu bunu göstərir ki, həmin e, bu gün orucu sünnət deyildi. Çünki tərk olunan bir şey sünnət sayılmır daha. Bubuçu Aşiq xanım budur ki, kim tutsa özü bilir, kim istəyir tutmasın. Budur onun e, şəxsi fikridir. Və bu heçə höccət sayılmır. Bizə dəli saymır ki bu. Ya yəni, bu şəxsi fikir saymır ha. Kimsə deyəcək, ki, axı biz əvvəlki vaxtda qeydliyəsən, əvvəlki vaxtlarda o olanı qeyd elir, olanları. Peyğəmbər belə dedi, elə dedi, bu olanı qeyd elir. Olar qəbuldur. Oca şəxsi fikri gələstirir, yox, biz onu qəbul etmirik. Olan şeyləri, həqiqətləri deyəndə qəbul edəsiz. Amma o qədər şəxsi fikrə sürdü, yo, bu heç bir cəhətdən heç bir məqbul olan bir şey deyil. Və bir çox sahabelər də e, bu işin tərk olunmasını qeyd ediliblər. Abdullah ibn Məsud ki, böyük bir tanesis, bilirsiniz, məlumatı barəsində böyük bir sahabi olub. Bu günü o da tərk etmişdir. Deməli, e, qeyd olunur ki, Əbdurrahman ibn Yazid deyir ki, Əş'əs ibn Qays, Əş'əs ibn Qays Aşura günü deyir, gəldi Abdullahül Məhsudun yanına. Abdullahül Məhsud deyir həmin vaxtı yemək yirdi. Dedi ki, ey Əş'əs ibn Qays, otur sən də yemək yey. Dici mən orucam. Mən Aşura orucunu tutmuşam. Abdullahül Məhsud dedi ki, sən bilmirsən ki, Aşura günü oruç mələq yoxdur və sadəcə e, bir günəçi peyğəmbər e, ramazan e, deməli hökmü ramazan ayrı hökm gəldikdən sonra bu məsələdir ləv olundu. Harda yazdı bu? Təhzibul asarət-Təbəri cilt 1 səhifə 370-də. Sonra eee sahabələrim biri. Başqa sahabə demişik və biz eee Əmmar Yası demişik də. İnşallah onu biz tapaq mənbəsin. Bəli. Bə. Əmmar ki, tanınmış sahabədir. Muaviyənin vaxtında Muaviyənin qoşun tərəfindən şəhid edilib. Atası Yasər də şəhid olunub, anası ilk Əhləbeyt'dən olmayan ilk xanımdır İslam dinində şəhid olan xanım. Əmmar şəhid olur Sıfır muharibəsində İmam Əlinin qoşununda olub və çox mücizim bir sahabə olub o çi dillə əhl-üs-sünnə səhabi elə bilər. Bu ən həqiqətən də hər bir cəhətdən qəbul olunan və hər məsələni qəbul eddirən bir üstün bir şəxsi. Eee Gramazan ağanın hökmü gəldişdən sonra daha peyğəmbər heç kimə aşağı gün oruşmalığını əmr etmədi. Bunun kimdir? Ənvar yazır. Qarda dirbuni mənbəsinə qeydlədilməli qalıqmasın. Əl-Vəy yol-ı Muhammadi, cilt 1, səhifə 120-də. Bir dənə cümlə dedim ənbar barəsində, məsələn, e, peyğəmbər e, o barədə deyir ki, o adam e, o adam başdan başa imanla doludur, ənvar Yasin barəsində. Bu hər yazılıb, Sünen-i Said, cilt 8, səhifə 111. Bir də həris qeydədim. Ənvar barəsində, Edvar öz şahsı odur ki, peyğəmbər daha bizə bu şey əmr eləmədi. Sonra başqa rəvayət Ənvar Yasırın dilindən yenə Ramazan ay məsələsi qəbul olandan deyə qaba e, oruc məsələsi hə var idi. Amma Ramazan ay gələndən sonra isə Ramazan ayını oruç tutmaqlıq əmridir ə bəqara səhifəsindəki oruç tutma halığı bir ayça vacibdir. Bu məsələdir daha ləğv olundu. Bizə bu işə əmr edən olmadı. Yəni peyğəmbər daha bizə bu işi əmr eləmədi. Hər yazım Təhzibül Əsar müəllif Təbəri cilt 1 səhifə 380-dır. Sonra görəy Həsəmənbəllər qalıb dizdə Əgər burada məhz sual var ki, əgər bu gündür həqiqətən də üstün bir şeydirsə, niyə peyğəmbər bu məsələni tərk elədi? Daha əmr eləmədi ki, orunuz tutasınız. Başqaları vəhidlər, bəli, bayaq bə biz bə əlaməti məsəsən qeydlədik. Burada bir məğlup sual üçün bir şey var. Dəlilə ki, e, deməli Bu tərk olundu məsələsi nəyi bildirir? Tərk olundu haram idi tərk olundu yoxsa məkruh idi tərk olundu? Yəni daha onun tutulması vacib olunmadı. Deyirik ki, hər bir halda məlum məsələdir ki tərk olunması sözünün mənası deməli əmr deyil də tərk olunur. Əmr iş tərk olunmaz ki, əmr məsələ olsa tərk olunmaz. Ya ağdır ah, ya qaradır əmr biya deməli qadağan da da. Təkin yəni qadağan. Yəni nə? Haram mənasında. Sonra təş, yəni bir işin qadağan olunması qadağandır. Niyə? Haramdır da. Haram olduğu üçün o məsələ tərk olunur. Söz görə nə var burada? Bunlarm olsun təqrir üçün olsun, olmasın. Əlmənabin, bəli, bu qeydilmişdik. Mənə qeydilmişdi Fəizullahəddir Əlmənabi cilt 6 səhifədə 300, 300, 300 307-də. Çünki bu qatillərin qurduğu bir birətdir. Bu da belə əzizlər, bizim axırın deməli çağırsam bunu bu videoya mən sığışdırım. Qoçac, məndə bir məlumatdır. Başqa yerlərdən toplamışam bunu. Görə inşallah halasan qeydləri. Hə, indi onlar qeyd edirlər ki, məsələn, Peyğəmbər (s.ə.s) mədnə şəhərin gələndə məhərrəmlik aiddir və görür ki, cəmat oruç tutur, yəhudilər oruç tuturlar və yəhudilərin bu davranışı bütün Pərsistan əleyhinə, çünki bütün Pərsə oruç tutmurdular. Peygamberci ha, buloq bit pərasdan əlehna şükürlər. Bu yaxşı işdir, bunu edin. Biz danışırıq ki, Peyğəmbər Cəhdə ki, Yahudlar etdin edin, Cəhdə ki, etdiyini etməyin. Ziddədirsə, biz bunu zəqəbul. Amma sən qonca qaldıq, qohumsan. Və bir də bir şey deyək ki, Yahudilər miladi ilinin 1-ci ayı olan Tişrin ayından 10 gün oruç tuturlar bir tarix əsasında və biz yaddan çıxartma gəldinizlər. Peyğəmbərimizin Məkkədən Mədinəyə köç etməsi Məhərrəm ayında olmuş baxı. Din tarixə baxan istər əhlüsünnə, istər şiyə, peyğəmbərimizin Məkkədən Mədinəyə hicrəti olub Rebul Əvvəl ayında. Harda qeyd olunub bu? 2 də kitab deyəcəm. Əhlüsünnə kitabında işləkdə də. Tarix-i Tabəri, cilt 2 səhifə 3-də və ki Əl-Kamil fi Tarix, cilt 2 səhifə versiya 18-də. Qeyd olum ki, peyğəmbərin Məkkə-Mədinə köçməsi Rəbiüləvvəl ayında oldu. Və Məhərrəm hardan çıxdı? Hardan az Məhərrəm ay? Deyir ki, Məhərrəmə daxil olmasın peyğəmbərdirsə. Bəx onun ziddiyyətli də. Peyğəmbər Məhərrəm gəl şəhərə, Yahudlar etdiyini edin, başqa heç bir axın da içə etdiyini etməyin. Bu buna zidd isə, amma bunun ziddi yoxdur. Peyğəmbər də ki, peyğəmə gəlmədiyinə Rəbiüləvvəl ayında. Sonra, eee, Surqaf da 4-cü cilddə demişib bilməmə sədaqə qurur ki, kim oruc tutsa, ibn Mərcanə ilə məşhur ocaq qiyamət günlər. Buxari cilt 2 səhifə 250-də, rəvayət 1899-da kitabu səum bab 69. Quraysh Cəhiliyyət dövründə ağışa gərilşdirdilər. Yəni 9-10 Məhərrəm. Məddəniyyən köçüşlər Ramazan orucu, deməli e, vacib olanda o məsələ daha tərk olundu. Səhəb yuxarıda iziləcək səhifə 250, var 2004. Peyğəmbər Məddinəyə gələndə Yahudiləri görür, oruç tuturlar. Aşağı günə peyğəmbər də niyə oruçsu? Dedilər ki, Musaya görə Musa e, oruç idi deyə. Peyğəmbər, yəni həmin günə, deməli, bunlara əsasən Yahudular əsasən e, Musa həmin günün qələbə çalıb Firavona. Peyğəmbər ki, mən ondan sizə daha yaxşıyam. Yəni mən dini qəbul edin siz. Sahih Buhari cilt 2 səhifə 226 revad 1897-də e, Aşura Aşura oruzidir amma Ramazan ayı sə gəldil tərk edildi. Peyğəmbərin Aşura günü oruz tutmaması Ramazan ayı gələndən sonra. E, Peyğəmbər sevirdi əhl-i kitabla uyğun keçsin. Bu da bir məruuz rivayətdir. Əhl-i mənalə Buhari rivayət 3365-də. Demək ki, bu peyğəmbər ümmətlə dinin yəhudilər təyinlə peyğəmə baxır, onlar təyin edir. Şəri məsəllə peyğəmə Allaha tabedir. Yəni mümkün ki, biz peyğəmbər şəxsində altsalda, demək ki, peyğəmbər baxır buna, gah buna, onlar uyğun bir hökm təyin edir. Cild 4 səhifə 159, Sünnə Təmizi kitabında, Sünnə Təmizi. Peyğəmbər bir bizdən başqalarına ə kim oxşasa bizlərdən deyil. Nə yahudiyə, nə də məsihiyə. Və başqa mənbə, Mecməu'uz Zəvaitil 3 səhifə 188-də peyğəmbər a şuranı oruç tutun, çünki yahudilər müxalifdir. Baxın, bihəristəki oruç tutun, çünki onlar oruç tuturlar, onlara uyğunlaşın, çünki onların rəftarı bütpərsənliknədir. Bıvad gəldiyiçi, deməli ə e, oruç deməli tutun çünki müxalif diahudlərə. Yəni bu anlaşa yəhudlar tutmurlar deyə siz tutun. Bir vaxt gəldi ki, peyğəmbərəcə yəhudada voyğun gəlməyin. Baxın, biri-birinin tam əksidir əvətlərdir. İxtilaflı bir şeydir bu əvətlə. Biz demişik, ixtilaflı bir şey heç vaxt sünnə ola bilməz. Nəcə peyğəmbər adına biz söz deyək. Axı peyğəmbərə baxanda 4-5 gün söz zədilib. Hamısı da ki etibarlıdır. Baxara baxanda ki heç bir etibarı deyil. Əsfər nədir? Sahabələrin və ammamızın uruz tutması məhz həmin gündür. Deməli, hər şadlıq gününə mədə oruç tutdular. Deyilər, Cahurlular həmin gün Musa peyğəmbər Firavuna qələbə çaldığı üçün şadlıq gündür, oç oruç tutdular. Məcəllə hər şadlıq gün oruç tutdular. Onda biz tutaq oruç fitrə də bayram, fitrdə qurbanında. Düzdür, fitrdə qurbanında haramdır axı. Şadlıq gündür. Ölkəm dəsə hamısı adi olsun da şaddu görüşməlik olmaz. Yəni oruca da aiddir. Tutmaq olmaz oruz arıxa günləri. Şaddu günü oruç tutsun. Ə e, məhərrəmli oruzlar da olsa yəni fitnə qurban aidd olsun. Sonra matəm saxlamaq addı ilə özlərinə haqq göstərsinlər deyə bu işi gördülər. Məsələn 1000 iç gördülər o şura gün uğursuz tax. Əməllərin üstün örtbasınlar deyə, örtbası etsinlər deyə. 2-ci cihaddan cemaati saxlasınlar deyə, hayya la xan əmel kəlməsin, azanan sillə mənbəəsi çotu deyə bilərəm. 3. Fədai xanım Fatimələ ha salam verməsinlər deyə hədis saxtalaşdırdılar ki, peyğəmbərə is qoymurlar. Buna cavab var, başqa məsələdir. 4 Hədis və ayə bəli qarışıq olur. Peyğəmbər sonra hədis bəli, e, birəsə peyğəmbərdən sonra hədis yazmağı qadağan edilirdi. 1, 2 və 3-cü xəlifənin dövründə. Dedilər ki, məsələn, hədisin ayəyə qarışar deyə, hədisin ayəyə qarışar deyə, ocaq hədislə yazmayın. Hərisə ayəyə ait məna var ki, O da Hafizə var idi. Həmin dövründə birlər bu cümlə ayədəndir, bu cümlə hədisdəndir. O da Hafizə var idi ki, bu adı hədis yazmağa ləhmilədilər. 5 Hədə ünvanında dedilər ki, hər gün Aşura, hər yer Cəvəla. Nisbətən hədislə bu barədə mən danışmışam. Hər gün Aşura, hər yer Cəvəla şüarı hədə ünvanı deyildi. Yəni kim bizi qəbul etməsə, o naxrü Hüseyn kim olacaq. Baxın dininə hala qoyublar əmalə 605 təvədə məmsədə rəsm orada vaiz var 667-də deməli buradan oxuya bilsək bir şeyləri qatilər və onlara kömək edən şamlılar nəzir etmişdik ki, əgər Hüseyn ölsə və xilafət Yezdə keçsə, o günü oruz tutacağı bəhram qeydliyici və şühürsəcəsi dinləyəcəyik. Onların fikincə bu hədis əməli kitabında. İndi gələk biz bir məsələyə baxaq. Ümmətlə baxın əzizlər. A şura nə deməkdir? A şura. Bu da deyək, indi artıq 18 dəqiqə vaxt gedir. Qutaraq inşallah. İndi çox getdi, üzrə hesablayın mən mətbəhdən çox danışım izah etmək üçün. Ya bunu saxlayaq edib deyən bir çəkişkilə daha ürəğimizc olsun, tələm-tələsi danışmayaq ki, vaxt uzanasa deyə. Bu saxlayaq inşallah daimilə 5-ci son çəkişkimizdə.